Səhər saatlarında Yasamal rayonu İnşaatçılar prospektində yerləşən 5 mərtəbəli yaşayış binasında yanğın baş verib. Rəssamlar binası kimi tanınan binanın dam örtüyünün böyük hissəsi yanıb. Sakinlər iddia edir ki, hadisəyə dam hissədə səfil həyatı yaşayan insanların ehtiyatsızlığı səbəb olub. Hər halda bu bir ehtimaldır. Hadisənin səbəbləri isə araşdırılır. Yasamal rayon İnşaatçılar prospektində yerləşən 5 mərtəbəli binanın sakinləri səhəri yanğın həyəcanı ilə açıb. Yangın başlayanda biz bilmirdik, cemaat yatırdı onu çünkü 7'nin yarısı 7'ye kalmıştı ve insanlar ki geçirdi prospektle, onlar signalladılar, ayıldılar cemaati. Biz de oca çıkıp komşuların kapılarını döyürdük ki dam yanır, düşün aşağı. Yangın binanın dam örtüyünde qeyd alınıb, yeri gelmişken hadisenin baş verdiği bina rəssamlar evi kimi tanınır. Birinci blokdan 9-cu blokda elə blok yoxdur ki, xalq rəssamı olmasın və onların əsərləri bu binada saxlanılmasın. 300-ə yaxın əsərdir. Əsərlər hamısı qalıb suyun içində. Yanğın əhatəsi bəli çox böyük olub və şükürlər olsun ki, hələ əsərlər yanmayıb. Yanğın söndürənlərin operativ müdaxiləsi alovun evləri keçməsinin qarşısını alıb. Xəsarət alan yoxdur. Yanğına ümumilikdə 18 əsas və xüsusi texnika cəlb olunub və 90 nəfər şəxsiyyə. Bina 5 mərtəbəlidir. Onun 4 mərtəbəsi yaşayış üçün nəzərdə tutulub. Binanın dam örtüyünün sahəsi 1640 kvadrat metr təşkil edir. Onun 840 kvadrat metri yanğına məruz qalıb. Biz indi yanğının baş verdiyi yerdəyik. İlkin ehtimala görə yanğın bax dam örtüyündən bu hissədən başlayıbdı. Hazırda bütün yanğın söndürülüb. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları tərəfindən soyutma işləri davam etdirilir. Bəzi sakinlər iddia edir ki, yanğın binanın dam örtüyündə səfil həyatı yaşayan insanların ehtiyatsızlığından baş verib. Bir dənə qızda iki dənə oğlan olur yani. Bir ay onlar gəlir gedir, o burada yaşamır. Bunlar gəlirlər, yox olurlar. Biz burada neçə illərdir, 50 ilin vətəndaşıyıq, burada yaşayırıq, belə şey olmamışdı. Biz elə bilmirdik ki, o çardağdadır. Qalxırıq dalıyca yoxdur. Deməmişkən çardağdaymış. Oradan yığışıb çıxıb gedirdi. Dedim ki, siz xəbəriniz var, siz yandırmışsınız. Dedi, yox, mən eləməmişəm, mənim xəbərim yoxdur. O bina damından düşdü aşağı? Yox, orada, burada aşağıda gördüm mən bir dənə arıq qızıydı, qara buğdayı. Bina sakini deyil. Mən burada yaşayan onu görməmişəm, yəni sakin kimi görməmişəm. Hər halda bu bir ehtimaldır. Yanğının hansı səbəbdən baş verdiyi istintaq qrupunun araşdırmasından sonra məlum olacaq. Aytəc Babayeva, Rüstəm Abdullayev, ATV Xəbər.